İnşallah yeni bir layihə üzərində işləyirik. Müşfiq Şahverdiyev və mən. Əslində layihənin rəhbəri biz deyilik, sadəcə sonra aktyor üçün varıq. Qismət olsa, istədiyimiz, arzuladığımız odur ki, çox yüksək keyfiyyətdə çəkək hazırlayaq ki, Orta Asiyada serial və kino sərgisi olacaq, orada çıxardaq və o ölkələrdə də sataq, yayımlansın. Həm də Azərbaycanda ATV kanalında yayımlanacaq. Tam səmin deyim, dram deyə bir hədəfim yoxdur. Çünki komediyada istədiklərin hamısını eləməmişəm ki, dramda özümü sınayım. Komediyadır, bəli, komediyadır. İnşallah ki, uğurlar. Bir də son qalmaqal var idi Alatava ətrafında. Yaşlı nəsildən orta nəsil biraz dava elədilər deyək. İzlədinizmi, nə deyə bilərsiniz? Hər kisinin haqlı tərəfləri var idi. Hər kisini çox istəyirəm. Əgər qalmaqal var idisə, o haqda söz-söhbət varsa, deməli, iş də var idi. Olmayan iş haqqında o qədər seriallar olur ki, səs-sədası gəlmir. Deməli, iş var idi, işdə xırda bir səhv var idi, amma böyük bir iş var idi. Hər iki tərəf haqlı idi, öpürəm, davamlı olsun, uğur olsun. Tək ki, işlər o qədər elə yaxşı olsun ki, və yaxud gündəm olsun ki, olan bir şeyi danışaq. Amma çox seriallar var ki, və yaxud filmlər, və yaxud işlər, verilişlər var ki, adını çəkən yoxdur və yaxud adını çəkəndə də acı tərəfdən çəkirlər. Əlhəmdülillə, yavaş-yavaş serial sektoru yenidən dirsəlməyə başlayır. Yeni filmləri necə izləmişsinizmi? Hamısı mənim dostlarımı çox istəyirəm, amma pandemiyadan sonra film sektoru çox zəiflədi. Bilmirəm, bu prodüsorlardan asıldı, senaristdən ya sponsorlardan, amma çox zəifli. Çox az olur və olanlar da çox kiçik maliyyə ilə çəkilmiş filmlərdir. Tamaşaçılar ona görə yerli filmlərə biraz az maraq göstərir. Amma əlhəmdülillə, yaxşı da oldu. Hozu zoruna səhvləmirəmsə, Hozu filmi ümumiyyətlə baxıldı. Düz 100 minlər keçmədi, amma ən çox baxış verən filmi oldu bu ərifələr. İnşallah ki, yenidən əvvəlki abu-hava qaydar. Ən çox tənqid olunan odur ki, niyə vulqar sözlər var filmlərdə və seriallarda? Olmalıdırmı? Məsələn, biz Cem Yılmazda və yaxud Türkiyədən başqa bir filmlərdə, seriallarda bunu normal qəbul edirik, hətta zarafata da sağlayaraq. Və ya köhnə filmlərimizdə elə səhnələr var ki, biz indi onu çəksək, qırğın olar da, yəni etiraf edək. Razıyam. Belə deyim, mən təbii ki, belə deyim, mən öz çəkildiyim filmlərdə, seriallarda düz ondan istifadə eləmirəm. Mənim yanaşmam belədir. Kimsə də eləyir, müasir zamanı ilə yaxlaşır və yaxud o seriallara milyonlarla baxış gəlir, o milyon izləyicini də qınamaq olmur. Aqsaqqalların da iradını üst çevirib keçmək də olmaz, onları da anlayıram. Valla bilmirəm ki, kim haqlıdır, kim haqsızdır. Hər kisinin haqqı payı var, belə deyim. Yəni, bu belə də olacaq və bu keçiddir. O vaxt rep gələndə də hamı deyirdi, a, caz, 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 caz gəlində deyirdilər, a, muğam, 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 amma hamısı bir keçidlə keçir və olur. Elə bilirəm ki, dünyada hər yerdə varsa, biz də keçdəyiz, o stilə keçsiz əylər.